Və hörmətli izləyicilərimiz, xəbərin olsunun artıq növbəti saatına keçid etmişik bildiyiniz kimi və studiyamızda qonaqlarımız var. İcazənizlə onları da sizə təqdim edim. Bugün studiyamızın qonaqları Bağçam Valideynlik Forumunun təşkilatçısı Samirə Dünyamalayeva və eyni zamanda Bağçam Valideynlik Forumunun spikeri Rasif Dünyamalıyev bizimlədir. Xoş gəlmişsiniz, sabahınız xeyirli olsun. Təşəkkür. Çox sağ olun. Ümid edirəm ki, yol tıxaclardan rahat gəlib çıxa bildiniz. Biraz sıkıntı olsa da gələ bildik. Təşəkkür. Deməli, Bağçam Valideynlik Forumu istəyirəm ilk olaraq, yəni Samirə xanım, sizdən başlayaq. Ümumiyyətlə, bu forumun məqsədi nədir? İzləyicilərimiz bir fikir formalaşsın ki, Bağçam Valideynlik Forumu nədir? Bağçam Valideynlik Forumu əslində pandemiyaya qədər 6 dəfə keçirilmişdi. Sadəcə pandemiyadan sonra ilk böyük 525 valideynin iştirakı ilə bir böyük bir zalda keçirildi. Məqsəd biz valideynlərin, uşaqların həyatında onların daha dəstəkləyici müşahidə etməyinə dəstək olmaq idi və pozitiv yanaşmanın, uşaqlara yanaşmada pozitiv yanaşmanın daha da artırılmasını düşünürdük ki, artsın və həyatımıza daha çox daxil olsun. Və bir növ orada hədəf kütləsi, yəni valideynlər idi də, gənc atalar və analar idi və bu tip forumlarda öncələr daha çox analar iştirak edirsə, mən onu qeyd edim ki, sevindirici hal idi ki, indi ata-ana cütlük olaraq gələnlər çox idi və zalın yarısını demək olar ki, atalar təşkil edirdi və bu da onu göstərir ki, uşaqların həyatında ataların iştirakı artmaqdadır. Çünki bizim cəmiyyətdə daha çox düşünülür ki, uşağı ana tərbiyə etməlidir və atanın iqtisadi roluna önəm verilir. Amma indi dövrümüzdə görünən odur ki, qadınların da iqtisadi rol artmaqdadır, işləyən analar artmaqdadır və həm atanın, həm ananın uşağın həyatına təsiri bu forumda da məqsəd o idi ki, fərqlidir. Yəni, bu bir tək ana ilə deyil. Yəni, atanın uşağa verəcəyi və ananın verəcəyi fərqli istiqamətlərdir və bunlar birlikdə bir komanda olaraq çalışmalıdırlar ki, gələcəyimizin uşaqlarına da müsbət töhfə olsun. Təşəkkür edirəm Samirə xanım. Rasif bəy, sizlə davam edək. Bax, forumda əsasən valideynlərə hansı mövzular üzərindən belə deyək də çıxışlar olundu, hansı məqamlara diqqət yetirilməlidir? Biz təəssüf olsun ki, büyünün reallığı ilə gələcəyi qurmağa çalışırıq hal-hazırda əksər valideynlər. Amma bildiyiniz kimi belə də buyruq ki, mütəfəkkirlər də ki, övladınızları gələcək üçün hazırlayın. Amma büyünün reallıqları nəzərə almaq lazım deyil. Biz büyünləri məsələn, bütün valideynlər ciddi cəhd ilə çalışır ki, uşaq yüksək bal toplasın, universitetə girsin. Hədəf. Amma universitetə girəndən sonra nə olacaq? O haqda heç kim düşünmür. Biz bu günləri o forumda da o haqda danışdıq ki, valideynlər gələcək haqqında, gələcəyin peşələri haqqında, gələcəyin iş mühiti haqqında, gələcəyin riskləri haqqında bir düşünsünlər, bir idrak eləsinlər. Yəni, bununla bağlı qlobal hesabatlar var. Məsələn, Dünya İqtisadi Forumunundur, Avropa İqtisadi Əməkdaşlıq Təşkilatının dəyərli hesabatları var və orada ciddi məsələlər müzakirə olunur. Məsələn, biz bu günləri önəm vermədiyimiz sosial-emosional intellekt məsələsi gələcəyin əsas işçilərinin əsas şeyi olacaq, belə baza, səriştəsi olacaq. Məsələn, gələcəyin əsas bacarıqlarından biri tənqidi təfəkkürdür. Uşaqlar niyə sualın verməlidirlər? Məsələn, gələcəyin səriştələrindən biri yaradıcılıqdır. Biz artıq o humanitar və texniki, bizim valideynlərimiz həmişə bölürdü ki, uşaq humanitar və texnikiyə bölünsün. Artıq o aradan qalxır. Artıq ona baxan yoxdur. Çünki süni intellekt o texniki tərəfdəki o bilgilərin hamısını əhatə edir. Yəni, artıq gələcəkdə daha güclü yaddaşa malik işçilərə heç kimin ehtiyacı olmayacaq. Çünki heç kim kuantum kompüterlarından daha güclü yaddaşa və əməliyyat sisteminə malik olmayacaq. Siz onu çox doğru qeyd edirsiniz ki, yəni məsəl üçün bugün günümüzdə valideynlərin əsas məqsədi uşaqlarına yaxşı təhsil verməkdir və bəzən biz uşaqlara individual yanaşmanı da unuduruq. Çünki ailədə deyək ki, 2-3 uşaq varsa, heç o 2-3 uşaq eyni ata və anadan olan, onların belə qabiliyyətləri, bacarıqları, qavramaları tamam fərqli olur və bugün bizim məktəblərdə də, bağçalarda da uşaqlara baxırıq ki, bütün uşaqlara bir yanaşır.
yanaşma tətbiq olunur. Hər birinə eyni metodla dərs keçilir və o individual yanaşma bugün bizim təhsil sistemində ümumiyyətlə hələ ki o qədər də uğurlu tətbiq olunmur. Valideynlər bir növ, mən belə başa düşdüm ki, yəni uşaqlarının qabiliyyətlərini üzə çıxarmalıdır. Yəni onların qabiliyyəti hansı yöndədir, bacarıqları nədədir? Valideynlər, baxın, bütün hesabatlar bir məsələni deyir. Gələcəyin uşağını hazırlamaq üçün. Uşaqlarınızda marağı müəyyən edin. Erkən yaşdan, yəni 2 yaşdan, 3 yaşdan uşaq nəyə maraq göstərir? Baxın, bizim hər birimiz yaradılandan xüsusi genetik maraqlarımız var. Yəni biz istəsək də, istəməsək də bir uşaq hərəkətlidir, bir uşaq daha dinləyəndir, digəri daha belə deyim, emosionaldır. Biz bunları göz ardı eləyə bilmərik. Hesabatlar da deyir ki, uşaqlarda bu məsələləri, yəni uşağın nəyə marağı olduğu əvvəlcədən erkən yaşda müəyyən eləyib güclü tərəfinin üstündə işləmək lazımdır. Biz nə edirik? Uşaq riyaziyyatı güclü bilirsə onu boş veririk. Məsələn, biz uşağı hazırlayırıq ingilis dilinə. Bu riyaziyyatı yaxşı bilir də. Gəlin o riyaziyyatın üstünə fokus eləyək də. Biz, baxın, bu məsələlərə diqqət eləmək lazımdır. Məhz gələcək onun üstündə formalaşacaq. Maraqları, uşağın güclü tərəflərini erkən yaşdan müəyyən eləyib, üzərinə artıq o güclü tərəfləri inkişaf elətdirmək. Məsələ də ondan ki, biz baxın, individual yanaşma da elə o demək. Hər bir uşağı özünün güclü tərəfindən yanaşmaq. O zaman uşaqları idarə eləmək də asan olacaq, uşaqlarla işləmək də asan olacaq. Deməli, Samir xan, siz artıq belə deyək də bu bağça yaşda olan uşaqların valideynlərindən çalışırsınız, işləyirsiniz. Bir məsələ mənə maraqlıdır. Ümumiyyətlə, bağçaların seçimi ilk başda valideynlərin hər biri üçün çox ciddi məsələdir və bu məsələdə çox belə axtarırlar, sorğu-sual edirlər. Ümumiyyətlə, valideynlər bağça seçərkən nələrə diqqət yetirməlidir və ya bağçaya uşağı apardı, o müəllimlə danışarkən o belə deyək də tələbi və öhdəliyi nədir burada valideynin? Bağça seçərkən bura bir çox amil şamil olunur. Yəni bir tərəfli baxmaq lazım deyil. Bağçaları seçərsən, hansı bağça kompleks yanaşma edir uşağa. Bax, bayaq uşaqların bacarıqları üzərindən danışdıq və həmin bağçada uşağın bir bacarığını yox, bir neçə bacarığını inkişaf etdirən bağça olmalıdır. Birincisi, əgər yanaşma varsa, bunun yerləşməsi önəmlidir. Yəni, çünki uşaq daha çox vaxtını bağçada keçirdiyinə görə 8-dən 6-ya qədər o bağçanın havalandırılması, belə deyək də, pəncərələrinin necə yerləşibdir, günəş işığının necə vurulmasından, həyətdə oynamağa şəraitindən tutmuş. Yəni, birinci amil budur. Sonra bu sağlamlıq, qidalanmaq, təhlükəsizlik momentləri o bağçada necə qorunur, buna fikir vermək lazımdır. Sonra bağçanın təhsillə yanaşı qayğı, sevgi, şəfqət, yəni bəzi müəllimlər var ki, çox biliklidir, savadlıdır, amma bağça yaşında bizə daha çox lazımdır ki, o uşaqla kontakt qura bilirmi? Bir qrupda 16-20 uşağı eyni zamanda idarə edə bilirmi? Onların hamısının bacarıqlarına fərdi yanaşa bilirmi? Yəni, bağça özü pozitiv təhsili dəstəkləyə bilirmi? Məsəl üçün, öncələr sakit dayanan uşağa deyir ki, bu çox sakitdir. Müəllim artıq düşünür ki, bu çox, amma onun hansı müşahidəçi qabiliyyətləri var, onu necə edim ki, digər uşaqlarla belə deyək də sosiallaşa bilsin. Yəni bu sonra bağça müəllim seçiminə necə önəm verir, müəllim seçərkən nələrə diqqət edir. Yəni burada bağçanın menecerindən tutmuş, yəni bütün orada çalışan kollektivin bir-biri ilə ünsiyyətindən tutmuş. Çünki biz bəzən düşünürük ki, uşaqlar anlamır, amma bir qrupda iştirak edən müəllim və onun dayəsinin belə necə komandar olmağı, çünki uşaqlar daha çox gördüklərini, danışdıqlarımızı deyil, biz onlara necə göstəririk, oradan öyrənirlər. Ona görə ümumi bağçanın kollektivinə rəhbərliyin yanaşması necədir, orada mehriban abu-hava varmı, aurası necədir? Uşaqların olduğu mühiti bir öyrənmək. Öyrənmək lazımdır. Bağçanın psixologu varmı və ya psixologu yoxdursa, bağça müəllimləri üçün rəhbərlik özü nə qədər təlimlər keçir və onlar hansı təlimlərə onlar üçün təşkil olunur. Yəni bu dediyim kimi bir çox amillər var. Yəni qidalanmadan tutmuş, havalandırmadan tutmuş, həyətdə keçirdiyi zamandan, yəni hətta o həyətdə keçirdiyi zamanın da necə keyfiyyətlidir. Sonra bağça hansı oyuncaqlardan istifadə edir, hansı tədris proqramını və necə onu uşaqlara öyrədir. Yəni bütün bunlara diqqət
diqqət etmək lazımdır. Yəni bunların hər biri vacib məqamlardır. Və cəmiyyətimizdə belə bir fikir formalaşıb ki, ümumiyyətlə, yəni insanların əksəriyyəti düşünür ki, özəl bağçalar daha keyfiyyətli bağçalardır. Təbii ki, qeyd etdiyim kimi, yəni insanlar bu artıq uşaqların bağça yaşına çatana qədər bu məsələləri üzərində çox çalışırlar, işləyirlər, araşdırırlar. Və təbii ki, özəl bağçaların qiymətləri bugün biraz, yəni hər kəsin cibinə uyğun olmaya bilər. Bununla bağlı da bir dövlət proqramı var idi ki, yəni bəzi bağçalar dövlət proqramına salındı, onlarla əməkdaşlıq olundu və onun yarı deyəsən məbləğini dövlət ödəyirdi, bir qismini isə valideynlər. İstəyirəm, Rasiməm, bu barədə bizə məlumat verəsiniz ki, bax, bu sistem ümumiyyətlə bugün işləyirmi, nə qədər insan bundan yararlana bildi, orada nə qədər bağça sayı var, hansı bağçalara əhatə edir və yaxud biz o bağçaların siyahısını hardan tapa bilərik? Birinci, mən o məqamdan razı deyiləm ki, özəl bağçalar keyfiyyətlidir. Bu günlər dövlətimizin də çox yaxşı bağçaları var ki, hətta özəl bağçaların bəzilərindən çox yaxşıdır. Özəl bağçaların bəziləri var ki, çox standartlara belə yaxın gəlmirlər və ikinci bir məqam da var ki, özəl bağça dediyimiz lisenziyalı bağçalar var. Bir də lisenziyasız olub başqa tədris mərkəzi, inşa mərkəzi adı ilə işləyənlər var. Onlar ümumiyyətlə uyğun gəlmir. Yəni uyğun gəlsəydilər zaten lisenziyalardılar. Ona görə yəni bu məsələyə diqqət etmək lazımdır. Özəl bağçaların qiymətləri niyə bahadır sual versəniz, məsələn dövlət bağçalarının da qiyməti var əslində. Bir dövlət bağçasında bir uşağa 450 manat xərcləyir dövlət. Və bu vəsaiti dövlət zaten ödəyir o bağçaya. Yəni bu günləri özəl bağçaların qiymətindən danışdığımızda sadəcə olaraq onu dövlətin bağçasında olan uşağın pulunu Maliyyə Nazirliyi verir. Özəl bağçada olan uşağın pulunu dövlət valideyn özü verir. Yəni və siz düşünün ki, bir bağçanı biz hesablamışıq, bir uşağın ödənişini, yəni minimum xərci 350 manatdır. İcarə haqqını da nəzərə alsaq 350 manata başa gəlir. Yəni ondan aşağı bir xidmət təklif edən bağça varsa, demək ki, o keyfiyyətli ola bilməz. Çünki mümkün deyil. Yəni onda demək nədənsə kəsirlər. İkinci məsələ, yəni dövlətimiz bu günləri 35% uşağı bağçaya göndərə bilir. Yəni məktəbə qədər təhsilə cəlb eləyə bilir. Bu çox aşağıdır. Yəni dünyada bu artıq 90%-ə çatıb. Yəni BMT-nin inkişaf hədəflərində 2030-cu ilə qədər ölkələrin hamısında 90%-ə qədər uşağın məktəbə qədər təhsilə cəlb olunması var. Yəni Azərbaycan qarşısında 35%-dən 90%-ə çatmaq bir hədəfi var və ona görə də bu proqram elan olunur və 2026-cıya qədər ilkin hədəf olaraq 50%-ə çatdırılması planlaşdırılıb. Proqram çox, belə deyim, faydalıdır. Bu dünyada da tətbiq olunan bir şeydir. Yaxın qonşularımızda tətbiq olunub, Özbəkistanda, Qazaxıstanda tətbiq olunub, Türkiyədə tətbiq olunub və dünyada da bunun, Almaniyada məsələn uşaqların hamısı demək olar ki, elə gedir bağçalara. Dövlət olan pulunu bağçaya ödəyir, təsərrüfat hesablı bağçalara. Və burada hal-hazırda bu il üçün 1300-ə yaxın uşaq iştirak elədi bu proqramda və bağçalardan da 26 bağça qoşula bildi. Sual versəniz, niyə? Çünki müraciət olunanda yay ayları idi və bağçaların bundan xəbəri olmadı. Bağçalar yayda bağlanır, özəl bağçaların əksəri və onlar bundan xəbəri olmadı. Xəbər olanlar da sənədləri səhv verənlər də vardı içərisində. Ancaq seçilə bilən 26 bağça seçildi və onlarla başladılar. Biz valideynlərlə ünsiyyətdə olmuşuq, çox pozitiv yanaşırlar bura və dövlət hər valideynə, hər uşağa görə 2500 illik pul ödəyir. Yəni ciddi bir məbləğdir və bu sayın bu il üçün 5000-ə yaxın olması planlaşdırılır ki, 5000-ə qədər uşaq özəl bağçalara göndəriləcək. Gələn il üçün bu daha da artacaq. Bu əlbəttə ki, uğurundan asılıdır proqram. Yəni bu illər daha çox... Nə qədər tələb var? Bəli, tələb olduqca dövlətimiz onun kvotasını artıracaq və bu həm də onu dəstəkləyir ki, özəl bağçaların sayı da artsın. Məsələn, özəl bağçaların əksəri bu günləri Bakı şəhərində toplanıb. Əksəri buradadır. Yəni 175-ə yaxın uşaq özəl bağça var. Onların demək olar ki, 80%-i, 90%-nə yaxını Bakı şəhərindədir. Bu proqram imkan verir ki, artıq rayonlarda da yeni özəl bağça
bağçalar açılsın, dövlətimizin yükü azalır bundan. Yəni artıq dövlət məsələn bir bağçanın ortaya gəlməsi üçün 3-5 milyon xərc çəkir. Yəni o xərci artıq investorlar çəkib dövlət ancaq uşağın xərcini ödəyə bilər. Yəni burada da bir perspektiv var. Bu sahənin inkişafına da dəstək ola bilər. Təşəkkür edirəm Rasif bəy. Çox qısa bir cavab alacağım. Mənə də maraqlıdır. Bax, valideynlər o siyahı ilə harda tanış ola bilərlər? O siyahı mətbuatda da var, Təhsil Nazirliyinin səhifəsində də var. Yəni özəl uşaq bağçaları dövlət proqramı yazsalar Google-da, orada çıxacaq siyahı. Təşəkkür edirəm. Buyurun, Çox sağ olun. Efir vaxtımız artıq yekunlaşdı. Minnətdaram gəldiyinizə görə. Bir daha xatırladım ki, bugün studiyamızın qonaqları Bağçam Valideynlik Forumunun təşkilatçısı Samirə Dünyamalıeva və Bağçam Valideynlik Forumunun spikeri Rasif Dünyamalıyev studiyamızın qonağı idi.